Bakı Uşaq Dəniz Klubu. Dərs ilindən sonra məktəblilər istirahət vaxtlarını burada müxtəlif dərnəklərdə keçirirlər. 8-ci məktəbin əlaçı şagirdi Ətəm Məmmədov 2-ci dərəcəli sükançı adını almaq üçün imtihan verir. 160-cı məktəbin şagirdləri qayıqları rəngləmək üçün hazırlıq aparırlar. 7-ci sinifin əlaçısı Rəsulov öz qayığını yarışa hazırlayır. Sevil Kərimbəyli yoldaşları ilə birlikdə qayıqlara yelkən düzəldir. Bu qayıqların hamısını məktəblilər özləri qayırmışlar. Bugün uşaqlar dənizə çıxırlar. Su idmanı ilə müntəzəm surətdə məşğul olanlar sağlam olurlar. Klubun əlaçı sükançılarından Vera Bağırova, dərnək yarışlarında birincilik qazanmış sükançı Tofiq Rızayov, məktəblilərin yaxşı istirahət etməsi üçün ölkəmizdə hər bir şərait yaradılmışdır. Ümummilli lider Heydər Əliyevin 1993-cü ildə yenidən hakimiyyətə qayıdışından sonra idmanın inkişafı dövlət siyasətinin prioritet istiqamətindən birinə çevrildi. Beləliklə də bu sahədə yüksəlişin əsası qoyuldu. Azərbaycanın bir idman ölkəsi kimi beynəlxalq aləmdə tanınması və olimpiya hərəkətinə qoşulması geniş vüsət aldı. Bildiyiniz kimi Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev 1997-ci ildən Milli Olimpiya Komitəsinin rəhbərliyi dövründə bədən təbiət sahəsində böyük istilayış əldə olunmuşdur. Hal-hazırda Azərbaycan bir dövlət olaraq bütün dünyada idman ölkəsi olaraq tanınmaqdadır. Rəhbərlik etdiyi bütün sahələrdə uğurlara imza atan İlham Əliyevin həmin ildə Milli Olimpiya Komitəsinin prezidenti seçilməsi Azərbaycan idmanının həyatında mühüm və əlamətdar hadisə kimi tarixə yazıldı. Ulu Öndərin layiqli davamçısı olan İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti seçildikdən sonra ölkədə idmanın inkişafı daha da sürətləndi. Çox qısa zamanda həyata keçirilən mühüm tədbirlərin nəticəsi olaraq, yelkənli idman növünün Xəzərin sahilində yenidən inkişaf etməsinə və Bakı sakinlərinin sevimli məşğuliyyətinə çevrilməsinə nail olundu. Dövlət Dəniz Administrasiyasının rəisi 18 Mart 2000-ci ildə yaradılmış Azərbaycan Yelkənli İdman Federasiyasının 2014-cü il 7 iyun tarixində təşkil olunan hesabat seçki konfransında federasiyaya yeni prezident seçildi. Federasiya tərəfindən qısa bir zaman kəsiyi ərzində idmanın bu növünün ölkəmizdə inkişafı, gənclərin yelkənli idman növünə cəlb olunması istiqamətində müvafiq işlər görülməyə başlandı. Qısa müddət ərzində Federasiya tərəfdən Avropa ölkələrindən müvafiq mütəxəssislərin cəlb olunması və bu sahədə mühüm işlər görülmüşdür. İdmanın bütün sahələri kimi yelkənli idman növünün ölkəmizdə inkişaf etdirilməsi də Prezident Cənab İlham Əliyevin diqqət mərkəzindədir. Ölkə Prezidenti tərəfindən Federasiya qarşısında yelkənli idman növünün ölkəmizdə inkişafına nail olunması, mövcud idman bazalarının təyinatı üzrə istifadəsinin təmin edilməsi, xüsusilə də gənc nəsil arasında idmanın bu növünün kütləviliyinə nail olunması başlıca vəzifələr kimi qoyulmuşdu. Bu sahədə qeyd etmək olar ki, yelkənli qayıqlar üzrə yay məktəbinin təşkil olunması, maddi texniki bazanın yaradılması, gənclərin bu idman növünə cəlb olunması sahəsində Federasiya mütəxəssisləri tərəfindən Təhsil Nazirliyi və Gənclər İdman Nazirliyi ilə birgə
mühüm işler görülmektedir. Federasiyanın karşısında məhz müəyyən hədəflər qoyuldu. Həmin hədəflərdən ən ümumdəsi Azərbaycanın məhz beynəlxalq arenada idmançıları vasitəsilə yelkənli idman üzrə bayrağımızı yüksəyə qaldırmasıdır. Yelkənli idmanın məhz əvvəllər olduğu kimi Azərbaycan Respublikasında və ümumiyyətlə Bakı şəhərinin sakinləri arasında populyarlığını artırmaq və genişləndirməkdir. Bununla bağlı olaraq biz ilk öncə bir işçi qrup formalaşdırdıq və işçi qrupun tərkibində özümüzün yerli mütəxəssislərimiz, eyni zamanda Türkiyə Respublikasından dəvət olunmuş beynəlxalq səviyyəli məşqçilərimiz daxil edilər və bir yerdə biz yelkənli idmanın Azərbaycanda inkişafı üçün bir proqram hazırladıq. Belə ki, yelkənli idmanın gənclər arasında populyarlaşması, federasiyanın göstərdiyi fəaliyyətlərin və gördüyü işlərin geniş ictimaiyyətə çatdırılması məqsədi ilə 2-ci Xəzər Beynəlxalq Boat və Yacht Show sərgisində federasiyanın stendi yerləşdirilərək ilk dəfə keçirilməsi hədəflənən yelkən idmanı üzrə Yay Məktəbi 2015 proqramı üçün müraciətlər toplandı. Proqramın həyata keçirilməsi üçün isə əhalinin daha çox məlumatlandırılması və bu idman növünə daha çox cəlb olunması üçün məqsəd müvafiq tədbirlərin görülməsi idi. Biz ilk öncə Azərbaycanda və Bakı şəhərində keçirilən Yacht Show adlı bir sərgidə iştirak etdik və iştirakda bizim stent vasitəsilə isə biz həmin sərgi gəlmiş bizim Azərbaycan ölkəsinin vətəndaşlarını, xarici vətəndaşları, əcnəbləri hamını öz fəaliyyətimizlə və yelkənli idmanın nə olması ilə bağlı geniş məlumatlandırdıq. Və bu geniş məlumatlandırmanın nəticəsi idi ki, biz çoxlu sayda müraciətlər əldə etmiş olduq və həmin müraciətlər əsasında yay məktəblərinin formalaşdırılması ilə bağlı bir qərara gəldik. Toplanmış 220 müraciətdən seçilən 60 nəfər həvəskar yelkənçi ilk dəfə 2015-ci ilin iyul-avqust aylarında Xəzərin sahilində yelkənli idmana dair ilkin biliklərə və sirlərə yiyələndilər. Yay məktəbi zamanı hazırlıqları uğurla keçən namizədlər hər həftənin 4 günü nəzərdə tutulmuş intensiv təlim məşq toplantılarına cəlb olundular. Hal-hazırda qış məktəblərinin həyata keçirilməsi davam etdirilir. Bu məqsədlə biz artıq qış üçün lazım olan geyim formalarının sifariş olunması, onların respublikamıza gətirilməsi və eyni zamanda digər sinifli qayıqların da sifariş olunaraq respublikamıza gətirilməsi üçün müəyyən işlər görməkdəyik. Qış proqramına cəlb olunan optimist sinfi üzrə komandanın hazırlıqlarını daha da yüksəltmək məqsədi ilə Federasiya rəhbərliyi idmançıların Türkiyənin Bodrum şəhərində 10 günlük düşərgəyə cəlb olunması və intensiv təlim məşq toplantılarını da orada davam etməsi barədə qərara gəldilər. Bodrum şəhərində təşkil olunan hazırlıqların əsas məqsədi 2016-cı ilin mart ayında ilk dəfə Azərbaycanı ənənəvi keçirilən və 500 yelkənçinin gərgin mübarizəsinə şahid olan Beynəlxalq İsterin Regata turnirində təmsil eləyəcək optimist komandasının tərkibini müəyyən etmək və yelkənçilərin yarışa həm praktiki, həm də psixoloji hazırlıqlarını yüksəltmək idi. ilin yanvarında belə qərara gəldik ki, onları Türkiyənin Bodrum şəhərində xüsusi məşq düşərgəsinə yollayaq ki, orada beynəlxalq yarışlara yaxın olan şəraitdə onlar öz məşqlərini və təlimlərini davam etsinlər. 7-8 nəfərdən ibarət olan qrup yollandı və oradakı təlim, məşq zamanı məlum oldu ki, uşaqlar bizim gözlədiyimizdən daha da tez və çevik bu yeni mühitə yiyələnirlər və artıq özlərini beynəlxalq yarış səviyyəsinə hazır olduqlarını göstərib sübut edə bilirlər. 4 oğlan və bir qızdan ibarət ilk Azərbaycan optimist komandası 3 yarış gününün yekun nəticəsinə əsasən ilk 20-liyə daxil ola bildilər. Xüsusilə də AZ-21 nömrəli yelkəni ilə 120 yelkənçi arasında mübarizə aparan Murad Allahverdi yarışın ilk dövrəsində finişi 2-ci sırada başa vurmağa nail oldu. Elə bu baxımdan mart ayının ortalarında 2016-cı ildə Sloveniyada Şərqi Avropanın regatası keçirilirdi. Sloveniyanın Portoros şəhərində, Adriatik dənizin sahillərində və biz öz gənc nümayəndələrimizi, hansılar ki, yelkən idmanına təzə qədəm qoymuş uşaqlar idi,
Sözsüz ki, ümidlərimiz yani var idi ki, bunlar özlerini yaxşı təmsil edərlər və əldə etdikləri nəticələr bizi sevindirəcək. Amma çox gözəl və bir xoş hal oldu ki, biz gözlədiyimizdən artıq nəticələr əldə edə bildik. Misal üçün, uşaqların arasında bir kız var idi, Selcan Abbas. O, kızlar arasında keçirilən yarışlarda yaxşı yüksək nəticələr göstərə bildi. Və illərlə məşğul olan digər Avropa ölkələrinin təmsilçilərini xeyri geridə qoymuşdur. Digər idmançımız Murad Allahverdi, 12 yaşlı gənc oğlan, ümumiyyətlə bizi çox sevindirdi, onun nəticəsi. Ən güclü 10 yelkənçinin sırasına düşmüşdü. Ötən bir il ərzində beynəlxalq səviyyədəki yarışlarda Azərbaycan adını təmsil etmək üçün atılan ciddi addımlar və ilk dəfə Azərbaycan yelkən idmanı tarixində formalaşdırılan milli yığma komanda ilə paralel 7-14 yaş arası uşaqlara yelkəni tanıtmaq və gələcəyin peşəkar yelkənçilərini yetişdirmək məqsədi ilə yelkənin optimist sinifi üzrə Yay Məktəbi 2016 proqramına start verildi. Biz bu illərində yay məktəblərinin həyata keçirilməsini davam etdirdik və hal-hazırda da həmin yay məktəbi davam etməkdədir və sentyabr ayına qədər davam edəcəkdir. Gərgin əmək nəticəsində biz deyə bilərik ki, bir müvəffəqiyyətli bir yay və qış məktəblərinin biz təşkil etmiş olduq. İstər yay məktəbində, istər qış məktəbində, istərsə də milli yığma komandanın üzvlərinin həmin idmanla məşğul olduğu dövrdə keyfiyyətli və sağlam qidayla təmin olunmaları istiqamətində də bizim tərəfimizdən işlər görülmüşdür və bu təmin olunmuşdur. Təkcə bizim məşğələlər Xəzər dənizində deyil, eyni zamanda quruda da idman vərdişlərinin inkişaf etdirilməsi ilə davam etdirilir. Eyni zamanda qeyd etmək istərdik ki, bizim yay məktəblərinə gələn məktəb yaşlı uşaqların məhz təyinat məntəqəsindən çatdırılması və yenidən şəhərə qayıtması üçün nəqliyyat vasitəsilə təmin olunmuşlar. Lazer sinifli qayıqlarla məşğul olmaq istəyən gənc nəslin sayının artırılması baxımında da bizdə işlə görülməkdədir və gələnə qədər biz həmin lazer qayıqlarının sayının artması gənc nəslin, xüsusilə də Bakı sakinlərinin fərdi olaraq bu idman növü ilə məşğul olmasını təmin etmək istəyirik. Hal-hazırda yelkənli idman üzrə Azərbaycan Respublikasında iki sinif üzrə, optimist və lazer üzrə milli komandanın formalaşdırılması artıq təmin olunmuşdur. 25 may 2016-cı il tarixi Azərbaycanın yelkənli idman tarixində unudulmaz bir an kimi yaddaşlarda qaldı. Belə ki, ilk dəfə Azərbaycanı optimist sinifi üzrə Avropa çempionatında təmsil edəcək milli yığma komanda formalaşdı və milli yığma komanda 4 oğlan Fərid Məmmədzadə, Murad İsmailov, Murad Allahverdi, İsmail Kərimov və bir qızdan Selcan Abbasdan ibarət oldu. 32 Avropa və dünyanın digər qitələrindən 14, ümumən 46 ölkə olmaqla 290 yelkənçinin mübarizə aparacağı Avropa çempionatına millimizin hazırlıqları yüksək sürətlə davam edir. Biz belə qərara gəldik ki, ilk dəfə olaraq Azərbaycan yığma komandası optimist sinif üzrə bu çempionatda iştirak etsin. Bu məsuliyyətli bir addım idi. Lakin biz bu məsuliyyəti eyni zamanda dərk edərək, həm Bodrum'da, həm Sloveniyada əldə olmuş nəticələri dəyərləndirərək belə qərar gəldik ki, 4 oğlan və 1 qızdan ibarət olan öz yığma komandamızı həmin çempionata ezam edək. Bizim idmançılar bu çempionat ərəfəsində hazırlıq zamanı Türkiyə yığma komandası ilə birlikdə çempionat öncəsi bir təlim keçirmişdilər və bu təcrübə bizə birə-bir əsas verir ki, biz gələcək illər ərzində həm optimist, həm lazer sinifi üzrə çalışan professional yelkənçilərimizin və komandalarımızın daha da yüksək nailiyyətlər əldə olunması üçün onların digər federasiyalarından birgə təlim, məşqlər və birgə klinika deyilən bir qurumlarda birgə fəaliyyət göstərməsinə nail olaq. Optimist üzrə Avropa çempionatı 15-22 iyul 2016-cı il tarixləri arasında İtaliyanın Krotone şəhərində baş tutan Optimist üzrə Avropa çempionatında Azərbaycan nümayəndə heyətinin tərkibində Federasiyanın vitse-prezidenti Aydın Kərimov, Federasiyanın baş katibi Əhməd İsmailov
Gençler ve İdman Nazirliğinin nümayəndəsi Elçin Qasımov təmsil olundu. Qeyd edək ki, Azərbaycan Milli Yığma Komandasının yelkənçiləri Sercan Abbas, Fərid Məmmədzadə, Murad Allahverdi, Murad İsmailov və İsmail Kərimov optimist üzrə Avropa Çempionatında baş məşqçisi Seyhun Yıldız və idman menedjeri Burcu Algon Georgianin rəhbərliyi altında çıxış etdilər. Biz fəxr edirik ki, Azərbaycan gənc yelkənçiləri əllərində dövlətimizin bayrağını yüksək tutaraq keçirilən ənənəvi paradın ön sıralarında olmuşdular və bütün Avropadan olan iştirakçılar, şəhərin sakinləri və qonaqları bunları alqışlayırlar. Çempionat yarışı çox mürəkkəb şəraitdə keçirdi. Orada dəniz və kürək şəraiti elə də mülayim olmur. Adətən olduğu kimi də elə çempionatlar belə yerlərdə keçirilir ki, orada hər bir yelkənçi özünün nəyə qadir olduğunu sübut etsin. Bunu qeyd etmək istəyirəm ki, bizim gənc yelkənçilərin belə bir möhtəbər çempionatda ilk iştiraklarından çox razı qaldıq. Onlar yaxşı nəticələr göstərdilər və bizim federasiyamızın gənc yelkənçilərin apardığı işin düzgün istiqamətdə olduğunu bir daha sübut etdilər. Biz də ümid edirik ki, gələcəkdə bundan da gözəl nəticələr, bunlar da möhtəbər yarışlar olacaq. Məqsəd bir hədəf olaraq, sözsüz ki, növbəti olimpiya oyunları olmasa da daha sonraki olimpiya oyunların zamanı Azərbaycan yelkənçiləri ilk dəfə olaraq Azərbaycanı təmsil edə bilsinlər. Xüsusilə qeyd etmək istərdim ki, bu iki Avropa çempionatında təmsil olunan bizim idmançılarımız məhz keçirilmiş yay məktəbindən seçilmiş uşaqlardır. Ümumilikdə gənc yelkənçilərimizin qazandığı bu böyük təcrübə gələcək yarışlarda idmançılarımızın daha böyük uğurlar qazanmasına bir vəsilə olacaq. Bizim hədəfimiz bütün sinifləri üzrə milli komandanın hazırlanması və Azərbaycanın bayrağını dünya arenalarında dalğalandırmaqdır. Keçmişin aydınlarının, hətəmlərinin uğurlarını bugün inkişaf eləyən Azərbaycanın gələcəyi olan Fəridlər, Selcanlar, Muradlar, İsmaillar davam etdirirlər.